Hello, Rafael. Congratulations for your gold medal here at the European Karate Championships. How important is this medal for you? Bu medal mənim üçün çox vacib idi. Çünki çox karate idmançıları elə bildi ki, Rafael gedib və qayıtmayacaq. Mən öz məşqimlə özümə və hamıya sübut elədim ki, Ağayev Rafael döndü və Ağayev Rafael karatedədir. Karate mənim həyatımdır. This championship too much important for me. I'm many time not participate. Was had injury, but I am come back and performs to all peoples. I am first, but and I am come back. I am returned to first place. To which person, to whom do you want to dedicate the medal? Hansı insana sən bunu həsr eləmək istəyirsən? Mən insana deməzdim. Mən bu medalımı, bu qələbəmi Azərbaycan xalqına həsr eləyirəm. Əlbəttə ki, Azərbaycan xalqı olmaqla içində ailəm, müəllimlərim və dostlarıma həsr eləyirəm. Sağ olsunlar. He's dedicates this glory to all Azerbaijan people. And his family, his coaches, his friends, and to all Azerbaijan peoples. Okay, thank you. Congratulations. Enjoy your medal.